Dəvət ümumiyyətlə bir iki şeyə bölünür. Var təsviyə, var tərbiyə. Yəni nədir? Təsviyə, yəni bizim dediyimiz təmizləmək, filtrlər keçirmək. Tərbiyə də biz dedik tərbiyələndirmək. Təsviyə nədir? Elə bil ki, günlə belə deyək də, məsələn insan bu dəvətin iki qamadıdır. Dəvət bu iki təməl üzərində qurulur. Yəni məsələn sən yaxşı, yəni dəvəti biz bir tarlaya bənzətsək, sən tarlada yaxşı bəhər almaq üçün birinci ora otumu əkməmişdən qabaq axı oranı təmizləyirsən axı. Kol, alaq, düzdürmü? Daş kəsək təmizləyirsən, birinci təmizləmək işi aparırsan, hə? Sonra əkirsən. Təsfiyə dəvətdə o təmizləmək, yəni necə? Bu belə təmizləmək yox ha. Yəni, elə bir ki, təsviyyə bir növ o bidət əhlinə rəd, bidət əhlinin şübhələri, əsma və sifətlər babında, tutaq ki, rafislərə qarşı, təkfircilərə qarşı, Quranilərə qarşı, yəni, sırf mövzuları işləyirsən, bu təsviyyədir, yəni ki, təmizləyirsən, hə? Və sonra da tərbiyyə, yəni sələfi cəmaatın özü, bax, bugün bizdə xey, cəmaatın, bilirsən, nə qədər islahı ehtiyacları var. Yəni, bugün dəvətdə ciddi islahatlara ehtiyac var. İxlasla.com saytı tərəfindən təqdim olundu.